Salam hər kəsə, məni dinləyən hər kəsə. Çox xahiş edirəm bu videonu axıra kimi baxasınız. Mən Nəsirova Laylazar Elman qızı, Milli Məclisin deputatı Elman Nəsirovun ilk nigahından, yəni ilk rəsmi nigahından olan evladıyam, tək yeganə evladıyam. Mən, atam, anam, mənim 4 yaşım tamam olmamış. Onlar rəsmi şəkildə ayrılmışdılar. Mən anamın himayəsinə verilmişəm. Mən heç vaxtı yəni öz kimliyimi hər zaman gizlətmişəm. Belə videolar çıxış etməmişəm. Həmişə çalışmışam ki, atamın işinə, iş nüfuzuna heç bir zərər, ziyan toxunmasın. Və hər dəfə mən onun tərəfini saxlamışam, müdafiə eləmişəm. Öz ailəmdə, qurduğum ailədə dəfələrlə o təhqir olunub, dəfələrlə mən alçaldılmışam. Amma hər zaman mübarizə aparmışam ki, mənim atama söz deyilməsin. Buna Allah şahiddir ki, mən hər zaman onun tərəfini tutmuşam. Baxın, bunu görsədim, oxuyun. Mən ailə qurduğum üçün Əliyevadır. Başqa sənədləri göstərərəm. Nəsirova Əliyeva Laylazar Elman qızı. Mən birazdan atamla anamın toy şəkillərində paylaşacağım. Qoy sübut olsun hər kəsə. Mən ailə qurmuşam. Atam mənimlə heç zaman maraqlanmayıb. Nə yemişəm, nə içmişəm. Heç vaxtı mənə bircə dəfə də olsun zəng eləməyib. Mənim ad günlərim olub, mənim ailə qurduğum olub. Heç vaxtı mənə nə bir zəng eləyə, nə mənim bir çətin işimdə yanımda ola, nə məktəbimə gələ. Həmişə tək olmuşam. Nə əziyyətlər çəkmişəm, heç zaman bilməyibdi. Heç vaxt məndən görüşməyibdi. O öz evini, hal-hazırdakı onun yaşadığı evi, mən ilk dəfə 9 yaşımda mamam çox ağlayırdım, atamı istəyirəm. Məni mamam göndərdi atamgilə, o vaxt Xalqlar Dostluğunda qalırdı. Ailə qurmuşdu, yəni ögey anam məni saldı çölə, 9 yaşım, dedi ki, ya bu çıxıb getməlidir, ay Elman, mənim atama, ya da mən səndən boşanıram. Üzr istəyirəm, o da o vaxtda ikinci övladına, bətnində övladı var idi, yəni hamilə idi. Məni atam zəng elədi anama ki, gəl qızıvı apar, ya da onu kəndə göndərəcəm. Burada onu ögey anası zəhərləyər, başına iş gətirər. Bax belə, yəni ondan sonra da atam ev telefonunu, atam adresini məndən gizlədir. Atam ümumiyyətcə anamdan çəkindiyi üçün, anamdan belədim, çəkindiyi üçünmü deyim, nə üçünmü deyim, bilmirəm. O ev telefonunu, o yaşadığı evi hal-hazırda məndən demir, gizlədir. Mən bilmirəm o harada yaşayır, onun ev telefonunu bilmirəm. Məni də bütün 2 nömrəm var, hər 2 nömrəmdən atıb bloka, nəyə görə, onu da deyəcəm. Mən elə belə atamın belə laqeyd etdiyindən, ana nənə himayəsində qaldığımdan, anam tək qadın idi, çox əziyyətlərlə məni böyütdü, nənəm çox əziyyətlər çəkdi məni böyütməyimə. Çox çətinliklərlə böyüdüm və elə bu çətinliklərin səbəbində bir ailə qurdum, ailə həyatı. Onu da baxsam geriyə ki, düzmü etmişəm, səhvmi etmişəm, peşmançılığım var. Peşmançılıq eləmişəm ki, kaş mən ailə qurmazdım həmin ailə ilə. Nəyə görə? Çünki mənim qaynatam içki aludəçisidir. Yəni bildiyiniz içir, alkaş kimi bir şeydir. O 2 gündən bir, hər gün içir. Məni çox pis söyüşlərlə, ağzı alınmayacaq sözə burada deyə bilmirəm. Çox pis söyüşlərlə məni söyür. Mənə ələ salır ki, sən yəsizsən, sizə mən bağışlayın, sən bicənəksən, atan, ananın bir gecəlik münasibətindən doğulmusan. Halbuki mən birazdan paylaşacağım onların toy şəkillərini, yəni mənim atamla şəkilləri, rəsmi nigahlarını. O məni ələ salır. Məni yoldaşım da, qaynatam da ələ salırlar ki, sənin atan, sənin ilk nəvələridir də, mənim 2 övladım var, bayaq vurguladığım kimi 1 yaş 11 ay qızım, 4 yaş oğlum. Gəlib görmür. Bircə dəfə də olsun atam gəlib nəvələrini görməyib. Heç vaxt gəlib mənim evimi, mənim qapımı, qaldığım ünvanı tanımır. Mən də Xalqlarda yaşayıram, amma oranı o görməyib, tanımır. Mən dəfələn demişəm, ata, qaynatam məni içir, salır məni çölə, hal-hazırda mən çöldəyəm. Nə mənada? Dayım gilə sığınmışam. Dayım yine evində qalıram, o xaricdə yaşayır. Mən o xaricdə olduğum müddətdə ana nənəmlə orada qalıram. 2 övladım yanımda. Oranın şəraiti yoxdur. Mənim cehizlərim, geyimlərim hər biri qalıb mənim qaynatamın evində. Çox pis vəziyyətdəyik. Yəni bu bir dəfə olmayıb. Mən 5 ildə ailəliyəm, 6-cı ilə keçibdi.
Mən dəfələrlə çölə salınmışam, dəfələrlə qaynatan tərəfindən pis təhqirlərə məruz qalmışam. Hətta yoldaşım özü onunla bacara bilmir, öz atasının qohumlarını, atasının əmsi oğluna, atasının qohumlarını çağırıb deyir ki, ay ata, belə olmaz, mənim ailəmdən əl çək. Mənə yaşatdıqlarını mən uşaqlarıma yaşatma. Yəni o özü də bunu bilir, onun qohumları da şahiddir buna. Yəni heç kim o insanla bacara bilmir. Onun yoldaşı da onun içki alüləçiliyindən xəstələndi, rəhmətə getdi. Bütün yoldaşımın xalaları, hər kəs deyir ki, o kişi bizim bacımızı o qədər bezdirdi ki, içib təhqiq eləyib. Axırda arvad rəhmətə getdi. Demirəm öldürdü, sadəcə mənə elədiklərini ona da eləyirdi. Mənim 2 övladım var, az yaşlı. Mən atama yazıram ki, ata, sənin imkanın var, sən Milli Məclisin deputatısan, müxtəlif yerlərdə də böyük vəzifələrdə işləmirsən, xahiş eləyirəm mənə, mən öz adıma evim var. Sadəcə mənim evim Sipak şirkəti 3 ilə 5 il ərzində evi verəcək. Hələ ev 7 il, 2017-ci illə söküblər, evi vermirlər. O ev Sipak şirkəti deməli 3 illə də 5 illə də, yəni qonşular %70-dən çox ailə qalıb çöldə. Ev verilmir ki, mən gedim öz evimə köçüm, bu zülm əziyyətdən qurtulum. Mənim bugün sabah daim xaricdən gələcək, onun da öz övladları var, yoldaşı var, bir otaqlı evdir. Mən harada qalacam? Hansı qohum evinə gedəcəm? Mənim rəsmi nikahım olurlar, mən boşanmamışam, rəsmi evli olurlar. Uşaqlarım həmin evə qeydiyyatda olurlar. Mən hal-hazırda bunun qohumlarının evinə sığınmışam. Buradan müraciət edirəm baş prokurorluğa, polisə, prezident aparatına, hər bir kəsə, prezidentimizə, yəni hər kəsə bildirmək istəyirəm ki, mən atam ola, mən Elman Nəsirovun qızı ola, mən hal-hazırda çöllərdəyəm. O Wikipediyasına, internetdə baxın, Elman Nəsirov. Orada qeyd edib ki, 2015-ci ildə onun 3 övladı var. O ailə qurduğunu, boşandığını, mənim kimi bir yəssiz qız ortalıqda qaldığını gizlədir, öz iş nüfuzuna toxunmasınlar deyə. Mən 26 yaşım var mənim. Mən 26 il susmuşam. Bir dəfə mən belə çıxış etdiyimi görmüsünüzmü? Belə bir şey hallanıbmı? Amma artıq mən bezmişəm. Mən uşaqlarıma görə mən bu videonu çəkirəm. Mən özüm olsaydım, mənim uşaqlarım olmasaydı, gedərdim, boşanardım, deyərdim ki, hə, bu ailə içəndir, alkaşdır, pis vərdişləri var, çıxıb gedərdim. Amma mənim 2 övladım var, körpə qızım var, körpə oğlum var. Onlar qalıb qohumların ümidinə, mənim yoldaşımı mənim atam işə düzəldibdi. Onun oradan mənə bir qalmışam qohuma, oradan mənə bir pul deyəndə deyir ki, mən maaşı almamışam, mən beləyəm, mən eləyəm, mən maaşı almamışam. Buradan xahiş eləyirəm, bilmirəm, mən neyim, başımı itirmişəm. Mənim atam internetdə Wikipediyasında yazdırıb ki, onun 3 övladı var, 2015, halbuki onun 4 övladı var. O məni gizlədir, məni demir, mənim ailəmdə də dəfələrlə təhqiq olunuram ki, sənin atan nə əcəb gəlib sən uşağı görmür. Sərhədçi idman kompleksi xalqlardadır, ora gəlir, idmana gəlir, hər şey eləyir, amma səni görmür, sən gör, nə gündəsən ki, səni evinə aparmır, səni ev telefonunu demir, səni saymır, biz səni niyə saymalıyıq, biz sənə niyə hörmət eləməliyik? Bundan istifadə eləyib, bundan sui-istifadə eləyib, yoldaşım da, qaynatam da mənə ələ salırlar ki, sən heç kimin yoxdur, sən yəsizsən, gör o uşaqlarına necə gözəl baxır. Onun qızları, uşaqları xaricdə oxuyurlar, böyük, yəni yaxşı yerlərdə oxuyurlar, onlarla maraqlanır. Mən öz bacılarımla da əlaqə saxlamağa çalışmışam ki, yəni ögey də olsaq biz bir atanın övladlarıyıq, biz bir-birimizlə mehriban olmalıyıq, amma onlar deyiblər ki, bizim sən adda bacımız yoxdur, halbuki onlar məni heç vaxt görməyiblər. Bir dəfə görüblər, mən o vaxt gedəndə, bayaq dediyim kimi, onun 3 yaşı var idi, böyük bacımın. Mənim 9 yaşım var idi, məndən 6 yaş kiçikdir böyük bacım. Mən buradan özümü tutub deyirəm ki, baxın, deputat adamın qızı bu da həqiqət çöllərdədir. Yəni, hər kəs bilsin ki, onun nəvələri çöllərdədir. O istəsə, onun hər cür şəraiti var, hər cür vəzifəsi var. O istəsə, mənim istədiyim odur ki, mənim evim 3 ilə 5 il ərzində tikilib təhvil verəcək. O müddətə kimi mən onun bunun qapısında qalmayayım. Mənə müvəqqəti, əslində mənə ev də düşür, ayrılandan sonra ev verməyib mənə. Amma mənə müvəqqəti yaşamaq üçün bir köməklik eləsin. Mən haradasa ev tikilənə kimi gedim orada qalım ailəmlə, yoldaşımla, uşaqlarımla. Əgər yoldaşım mənlə yaşamaq gəlmək istəsə, onun da anası rəhmətə gedib, bayaq dedim kimi qaynanam, baldızım ərdədir, tək övladdır. Deyir, mən atam da bu vəziyyətdə onu tək qoyub gedə bilmərəm. Amma mən neyiniyim, məni çölə salır, mən uşaqlarımı düşünüm. Neyiniyim, mən bilmirəm. Siz mənim yerim olsanız neyniyərdiniz? Mən bundan istəyirəm ki, atamla, o mənə şərait qursun, o mənə müvəqqəti qalmağım üçün, ev vermirsə, müvəqqəti qalmağım üçün mənə bir yer versin ki, mən gedib
polisə ora bura niyə yerləşməli? Mənə deyirlər ki, sığınacağa yerləş. Mənim belə bir atam olar. Niyə onun uşaqları xaricdə, orada, burada, kefdə, evləri, şəraitləri, yaşayışları, kefləri, mən amma çöllərdəyəm. Mən indi gedəcəm, nənəmlə qalacam dayım gündə, ha vaxta qədər. Yoldaşım deyir ki, gəl evə, atam içib sakit deyib, gedirəm evə, girirəm qaynatam ələ salır ki, sən yenə gəlmirsən, sən nə üzlə gəlmirsən, nə sifətlə gəlmirsən, çıx rədd ol, get bu evdən. Özündə olmur, yıxılır yerə, uşaqlarım qorxur, uşağımın hətta dili tutulmuşdu. Mən onu həkimə apardım, bağçaya apardım, yavaş-yavaş dili açıldı, indi danışmağa başlayır, 4 yaşında oğlum. Stressdən, əsəbdən olmaz axı belə. Yəni bildirmək istəyirəm ki, hər kəsə ki, bax, Elman Nəsirovun belə bir qızı var, mən ona heç bir pisliyi arzulamıram, ancaq mən bu videonu çəkməkdə məqsədim odur ki, o mənə köməklik eləsin. O heç mənim zənglərimi açmır, o mənə blok atmağının səbəbi odur ki, mən ona dedim ki, ata, mənə müvəqqəti qalmağım üçün yer tut, yer ver, ən azından heç eləmirsənsə, gəl bircə dəfə mənim evimə dəy, heç vaxt gəlməmsən, gəl denən ki, ay, qudasıdır da, sən mənim qızımı niyə çölə salırsan, sən mənim qızımdan nə istəyirsən, mən sənin oğlunu yeri gəlsə işindən də çıxardaram, mən onu qoymuşam ki, mənim qızım yesin, nəvələrim yesin, dolansın, əziyyət çəkməsin, sən nə ixtiyarla mən işə düzətdiyim yerdə, sən yiyib, içib şellənirsiz, mənim nəvələrimi, mənim qızımı salmısan çölə, ən azından bunu istəyirəm ki, o bir ata kimi mənə dayaq olsun, o bir ata kimi mənə dəstək olsun, gəlsin mənim qaynatamla, yoldaşımla da danışsın ki, belə olmaz. Ən azından mən onu dedim deyə, mən öz haqqımı tələb elədim deyə və dedim ki, ən azından mənə qalmağa yer tut. Mən niyə sığınacaqda qalmalıyam? Belə bir atam ola. Nə olsun ki, ayrılmısınız? Valideynlər ayrıla bilər. Amma mənim nə günahım var idi? Belə idi, sən dünyaya niyə gətirdin? Sən düşünmədinmi ki, mən arxasında dura bilməyəcəmsə, özə qız övladının, qıza ata lazımdır, dayaq lazımdır. İndi mənim də qızım var. Mən ona görə video çəkmək məqsədim odur ki, qoy hər kəs bilsin ki, Elman Nəsirovun qızı çöllərdə, onun bunun qapısında, hər yerdən də blokdayam, zəng eləyirəm blokda, WhatsAppda hər iki nömrədən, yəni WhatsAppdan məni blok atıb ki, mənə heç nə demə, döz, heç nə eləmə, polisə şikayət eləmə, döz qal orada. Mən necə orada qalım? Mən acı onun içib elədiyi hərəkətləri, səsləri çəkib onu atıram, deyir mənə atma, mən bezirəm, yoruluram, o alkaşın videosu mənə atma, o bircə dəqiqə o səsə videoya baxa bilmir. Heç bir şey elə bilmir, amma mən deyir ki, ged orada yaşa. Niyə sən mənə həyata, mənə bir qalmağa yer vermirsən, ev demirəm, yer vermirsən, amma ev də verə bilərdin. Mənə yanına çəkmirsən, evinə aparmırsan ki, ən azından mənim də hörmət qoysunlar ki, bax, belə elədi, atası gətdi, heç olmasa bir həftə evində saxladı. Bu qız dayının, onun bunun himayəsində qalmadı. Hər kəs mənə deyir, bütün qohumlar mənə deyir ki, sənin atan niyə bu işə qarışmır, niyə heç bir maraqlanmır, niyə sənə belə eləyir, ona görə də sənə belə hörmət qoyurlar. Qaynatamdan da şikayətçiyəm, çünki o məni içir, məni təhqir elə mənim bu halımdan, bu vəziyyətimdən istifadə elə ki, sənin kimin var, atan da saymır, biz sənə niyə hörmət eləməliyik, rədd ol ged evimdən. O kimdir ki, mənim 2 uşaqla qalmışam, buradan yenə deyirəm, polisə, baş prokuraturaya, bütün orqanlara, prezident aparatına, hər bir kəsə şikayətimi bildirirəm ki, İlham Əliyevə, Mehriban Əliyevaya, Elman Nəsirovun qızı, bax belə bir vəziyyətdədir, xahiş edirəm mənə dəstək olun, mənim övladlarımın onun bunun qapısında qalmağından kömək eləyin, mən evli ola, ayrılmamışam da, ayrılmaq istəmirəm, hər kəs deyir ki, belə şərab, belə qaynatan eləyirsə, get ayrıl, amma mən övladlarımın naminə istəyirəm, mən atasız böyümüşəm, onlar atasız qalmasınlar. Yəni, buradan mən yardım istəyirəm, kömək qoy, hər kəs də tanısın ki, mən atamın hər zaman tərəfini tutmuşam, amma artıq mən dözə bilmirəm. Mən nənəmin telefonundan zəng eləyirəm ora, o telefonu atır bloka. Mən anamın telefonundan zəng eləyirəm ora ki, bax, belədir ata, xahiş edirəm, gəl danış, atır mənə bloka ki, mənə heç bir şey demə. Bu nə dərəcədə düzgündür? Hər kəs bunu paylaşsın, hər kəs görsün ki, onun qızı nə vəziyyətdədir. Bir içən, işləməyən, bir alkaş bir kişinin evində qalıb, çöllərdə qalıb, amma deputat xariclərdə, övladları xariclərdə kef eləyir. Mən birazdan sizə toy şəkillərdə hər bir şeydə sübut anlatacağım ki, qoy hər kəs bilsin, bütün saytlar bilsin ki, onun qızı çöllərdə qalır. Sağ olun.